Xaçmaz rayonu Xudat şəhərində yerləşən Telman Fərzəliyev adına Xudat şəhər bir nömrəli tam orta məktəb üçün yeni bina tikilib. 432 şagird yerlik 2 mərtəbəli yeni məktəb binasında sinif otaqları, əmək təlimi və kompüter otaqları, laboratoriyalar, gənclərin çağırışa qədər hazırlığı, 260 yerlik aksalı, kitabxana və 144 yerlik yeməkxana var. 3 korpusdan ibarət təhsil müəssisəsi müasir istilik sistemi ilə təchiz edilib. Köhnə məktəb 1927-ci ildə inşa edilmişdir. İndi məktəb səviyyəsində deyildi, uyğunlaşdırılmış məktəb kimi qeydiyyata alınmışdı. Əlbəttə ki, məktəb həddindən artıq pis vəziyyətdə idi. Dam örtüyündən tutmuş sinif otaqlarına kimi, hətta pəncərə şüşələri və qapılara kimi köhnə vəziyyətdə idi. Partaların üzərində, yəni əyləşib bir müəyyən işlə məşğul olmaq çox çətin idi. Qışda həddindən artıq soyuq idi. Yağış yağanda siniflərin döşəməsi, partaların üstü daimə su içində olurdu. Bugün Xaçmazla yanaşı Qusanın Quxuraba kənd tam orta məktəbinin şagirdləri və müəllimləri üçün də sevindirici olub. Məktəb binası əsaslı təmir və bərpa işlərindən sonra istifadəyə verilib. Əvvəllər məktəbdə iş prosesini, iş proqramını qormaq çox çətin idi, dağınıq idi, şəraitsizlik idi, siniflərdə soyuq bir mühit idi, uşaqlar qalın geyimlərlə otururdu. İndi şükür Allaha, dövlətimiz sağ olsun, bizə qayğı göstərib, diqqəti əsirgəmir bizim üstümüzdən. Deməli, prezidentimizə çox sağ ol deyirik, minnətdarlığımızı bildiririk. Əlik işi, zəhməti keçən hər kəsə təşəkkürümüzü bildiririk. Və uşaqlarımızın da sevinci həddi hüdudu yoxdur, həm valideynlərimizin. Tamamilə yenidən qurulan 3 mərtəbəli məktəb binasında 460 şagirdin təhsil alması üçün lazımi şərait yaradılıb. Tədris ocağının müasir standartlara uyğun fən kabiliyyətləri, kitabxana, kompüter otağı, akt və idman zalları yaradılıb. Bu təhsilə verilən dəyərin təcəssümüdür. Bugün eyni zamanda ölkənin müxtəlif regionlarında məktəb binalarının açılışı gedir. Bu proses pandemiya səbəbindən biraz yubanıb, amma imkan tapan kimi ikinci yarım ilin əvvəlində böyük həvəslə, məmnuniyyətlə bu məktəblərin açılışına yollanmışıq. Məktəblər tək bina deyil bugün, məktəblər həm də böyük bir emalatxanadır. Burada siz də gördünüz yaradılmış şəraiti, laboratoriyaları, fizika, kimya, biologiya laboratoriyasını, texnologiya dərslərində işləmək üçün istifadəyə verilmiş alətləri gördünüz. Qeyd edək ki, istifadəyə verilən təhsil ocağı 1980-1990-cı illərdən şagirdlərin istifadəsində olub. Binalar köhnəldiyindən keyfiyyətli tədris üçün yararsız olub.